Namizədin imtahana gələrkən şəxsiyyətini təsdiq edən sənədin əslinə və imtahana buraxılış vərəqəsini, imtahan iştirakçısının sağlamlığı haqqında bəyannaməni mütləq gətirməlidir. Göstərilən sənədlərdən hər hansı biri olmasa və ya sənədlər arasında uyğunsuzluq olarsa, namizəd imtahana buraxılmayacaq. Sərtləşdirilmiş xüsusi karantină rejiminə tətbiq olunduğu şəhər və rayonlara giriş-çıxışa məhdudiyyət qoyulduğu üçün imtahan iştirakçıları haqqında məlumat bazası aidiyyət qurumlara təqdim ediləcək. İmtahan iştirakçılarının imtahan keçiriləcəyi yerə gəlib və imtahandan sonra qayıtmasına icazə veriləcək. Estiəranaqsa rayonundan Bakıya gələn imtahan iştirakçısının bir nəfərin şikayət etməsinə də imkan yaradılacaq. 50-yə yaxın namizəd imtahana buraxılış vərəqəcə səhifəsinə daxil olmayıbdı və qeyd edilən sənədləri çap edəmiyiblər. Ona görə də biz xahiş edirik ki, onlar öz səhifələrinə daxil olsunlar imtahana buraxılış vərəqəsini və sağlamlıq haqqında bəyannaməni çap eləsinlər. İmtahan saat 11-də başlayır, ancaq 10.45-də buraxılış rejimi başa çatır və bundan sonra gələn namizədlər imtahana buraxılmır. Bir məsələni də xatırladım ki, imtahana buraxılış vərəqəsinin üzərində imtahan binasına nə vaxt gəlmək lazımdı, o qeyd olunubdur. Həmin vaxtda gəlmək lazım dedim imtihan tam binasına. İmtahanda iştirak etmək üçün 1525 namizə dərsə təqdim edib. Onlardan 1346 nəfər Azərbaycan, 179 nəfər isə rus bölməsi üzrə imtahan verəcək. Ərizə verənlərin 539 nəfəri oğlan, 986 nəfəri isə qızdır. Namizədlərdən 447-si cari ilin, 1078-i isə vəkillərin məzunudur. 13 nəfər xarici ölkə vətəndaşıdır. Novruz Akıfovlu, Bakı TV.